Herkese salam, kanalıma xoş gəlmisiniz. Bugün uşaqların məktəbli çantasına qoymaq üçün çox sevəcəkləri, çox dadlı, ləzzətli, evdə özünüz belə rahatlıqla yeyə biləcəyiniz, gəzintiyə apara biləcəyiniz yumuşaq pambıq kimi pizza bulkalar hazırlayıram. Kanalıma hələ də abunə değilsinizsə abunə olub, videomu bəyənib, sonra kimi izləməyi unutmayın. Hazırlama qaydasına keçək. Qaba 1 stəkan ilıq süd, 1 stəkan ilıq su, 1 xörək qaşığı maya və 2 xörək qaşığı şəkər tozu əlavə edirəm. Qarışdırıb bir neçə dəqiqə mayanın aktivləşməyini gözləyirəm. Maya aktivləşdikdən sonra üzərinə duz, yumurta və duru yağ əlavə edib yenidən biraz qarışdırıram. Və un əlavə edirəm. Un miqdarı sizə dəyişiklik göstərə bilər. Mən 6 stəkan kimi təxminən un istifadə etdim. Çalışın xəmiriniz yumuşaq olsun. Buna görə unu az-az istifadə edin. Çox az ələ yapışan, yumuşaq xəmir yoğururam. Və xəmirin üzərini örtüb 1 saat yarım 2 saat qədər otaq temperaturunda mayalanmağa qoyuram. Bu arada içliyi hazırlayıram. İçliyi üçün 2 ədəd qırmızı iri biber götürmüşəm və xırda-xırda doğrayıram. Daha sonra kolbasa və ya sosiskanı bu şəkildə doğrayıb onu da biberlərin üzərinə əlavə edirəm. Və son olaraq Holland pendirini rəndədən keçirirəm. Onu da içliyin üzərinə əlavə edirəm. Qarışdırıram və içliyimiz hazır olur. Hələlik bir kənara qoyuram. Xəmirimiz artıq mayalanıb. Mayalanmış xəmirin əvvəlcə havasını alıram. Və əlimlə kiçik gündələr hazırlayıram. Gündələrin hər birini hazır edirəm. Üzərini süfrə örtürəm. Və ilk hazırladığım gündədən başlayaraq bu şəkildə açıram. Əlinizlə və yaxud da oxlovla aça bilərsiniz. İçərisinə 1 xörək qaşığı yarım təxmini içlikdən əlavə edirəm. Eynən praşkini bükdüyümüz kimi belə bükürük. Və tərs çevirib yağlanmış və ya yağlı kağız sərilmiş soba listinə bu şəkildə yığıram. Digərini də göstərmək istəyirəm. Eyni qayda ilə içlikdən əlavə edirəm. Büküb onu da soba listinə qoyuram. Soba listinə qoyduqdan sonra təxmini yarım saat qədər soba listində saxlayırıq ki, biraz daha mayalansın. Və bıçaqla üzərindən bu şəkildə kəsiklər atırıq. İstəsəniz böyük və ya kiçik kəsə bilərsiniz. Bir ədəd yumurtanı yaxşıca çalıram və bulkaların üzərinə əlavə edirəm. Bu şəkildə çəkirəm hər tərəfinə. Və son olaraq küncüz səpib 180 dərəcəlik alt üst rejimdə sobada bişməyə qoyuram. Bulkalarımız pişdi. Çox ləzzətli görünür, çox dadlı, çox möhtəşəm bir qoxusu var. Uşaqlar çox sevdi, iştahla yedilər. Siz də mütləq bu reseptlə hazırlayıb nəticələri mənimlə bölüşməyi unutmayın.